Verilişin sponsorları: Natura Siberica, gözəllik təbii olmalıdır. Multitaps Immuna, Avropanın ən populyar vitamin və mineral kompleksi. Play Arena, məktəbə qədər tərbiyə müəssisəsi. Oldenburger Fermer Haması, ekoloji təmiz məhsul. Həyatda öz yerini tapmaq bəzən kifayət eləmir. Mənə elə gəlir ki, bəzən onu hamıdan birinci tapmaq da çox vacibdir. Uğur qazanmaq üçün. Siz əslində birinci tapa bilməsəniz, ikinci də olar, üçüncü də olar. Əsas məsələ tapmaqdır. Diqqətli olun. Uzun və şirin həyat yaşamaq istəyirsinizsə, şirinlərdən, yəni şəkərdən və duzdan uzaq olacaqsınız. Axtarışlarınızda uğurlar. Çox yaşa proqramında xoş gördük sizi. Bugünkü proqramda yumurtalı çiftlərinin növləri, səbəbləri və nəticələri təbabətdə. Əsl zəfəranı yalançı zəfərandan necə ayrılmalı? Qida bölümündə. Delfin terapiyası müalicə deyil, korreksiya xarakteri daşıyır. Həyat tərzini qaçırmayın. Yumurtalı çiftlərini xalq təbabətində necə müalicə edirlər? Məlhəmdə. Bugün təbabət bölümü tamamilə xanımlara aiddir, yəni xanımlara həsr olunub. Əslində, milyonlarla qadının üzləşdiyi, amma çox az qadının yəni bunun nə olduğu bildiyi bir problemdən danışacaq. Bugün yumurtalıqların kislərindən danışacaq. Ümumiyyətlə, onlar haqqında nələri bilməliyik, niyə bu qədər yayılmış bir məsələdir? Bu haqda istərdim ki, bugün qonağımız danışsın daha ətraflı. Əslində, problem düzdür, qadınları maraqlandırır, amma məncə eyni zamanda kişiləri də maraqlandırır. Elə ona görə də biz bugün çox yaraşıqlı bir ginekoloqumuzu, tibb elmləri namizədi, doktor Səda Allahverdiyevi dəvət eləmişik. Buyurun, doktor. Hoş geldiniz. Buyurun. İlk olarak yakin ki biz bu problemin, ben onu tam olarak hastalık adlandırmaya ihtiyaç ederim. Bu problemi isterdim ki bir balaca açak, yani tasvir edek yumurtalık kişileri dedikdə daha çok o iki maya dolu yani kişecikler ya da düşür. Ne derece de doğrudur bu? İlk önce teşekkür ediyorum ve yumurtalı kişiler hakkında bir informasiyamız olması için ilk önce yumurtalıkların fizyologiyasını bilek. Yani nedir yumurtalık? Yumurtalık kadın daxili cinsiyet organlarına daxil bir organdır, cüt organdır. Yani ikidir, tek değil. Yani? Ekranda da gördüğünüz gibi ortada uşaqlık, sağ ve sol tarafta yumurtalık var. Ümumiyyətlə, yumurtalıqlar qadın orqanizmində çox ciddi funksiyalar yerinə yetirir. İlk öncə hormonal funksiya, yəni estrogen, progesteron və s. sintez etməklə və ən əsası da qadının hamilə qalması üçün yumurtalıqlarda yumurta hüceyri əmələ gəlir. Və bu fizioloji proses ilk öncə yəni menstrual sikl aybaşlardan başlamaqla və menstrual siklin ortasına qədər dominant follikul deyilən bir follikul əmələ gəlir və onun içərisində yumurta hüceyri yetişir. Normal halda dominant follikul menstrual siklin ortasında patlayır və patlama zamanı əmələ gəlmiş yumurta hüceyri qarın boşluğuna və fimbrial borunun, uşaqlıq borusunun fimbrial adelinə hissəsinə zirsirəm daxil olaraq və bundan sonra mayalanma üçün hazır olur. Demək olarmı ki, hər yumurtlama prosesində yumurtada bir kist əmələ gəlir? Xeyr, onu demək çətin. Ancaq ultrasəs müayinəsi zamanı yumurtalıqda dominant follikul kist kimi görünə bilir. Yəni, normalda bu belədir. 3 cm-ə qədər bir kist kimi görünür. Yəni, yumurta hüceyri özü mikroskopik olduğu üçün əlbəttə biz ultrasəs zamanında onu görə bilmirik. Sadəcə sağ və ya sol yumurtalıqda 3 cm-ə qədər bir kist görürük. Gördüyümüz fizioloji bir kistdir. Yəni dominant follikuldur. Normada hər bir qadında bu olur. Yəni bunu patologiya adlandırmaq düzgün deyil. Ovulyasiya baş verməyə də bilir. Yəni bu artıq patoloji proses olur və həmən dominant follikulun yerində bir kist əmələ gəlir. Yəni, maya toplantısı olur. Bəzən 8-10 cm-ə qədər də böyüyə bilir. Bəlkə ondan da biraz daha çox böyük ola bilir. Bu artıq bir patologiyadır. Yəni, yaranmış funksional bir kistdir. Ovulyasiya olduqdan sonra isə
eğer normal avliyata baş verirse, dominant follikül patlayırsa, bundan sonra onun yerinde sarı cisim denilen bir şey emele gelir. Evet. Yani sarı cisim nedir? Sarı cisim çalışır ki hamile, kadın hamile kaldıktan sonra bu hamileliği saklasın. Ve onun için müeyyen hormonu, progesteron sintez ediyor. İfraz ediyor. Yani, ifraz edir. ama elə halal olur ki, sarı cismin yerinde de, yani sarı cismin özünde bir maye toplantısı olabilir. Ve bu sarı cism kisti kimi özünü gösterir. Ve her iki adla sadaladığım bu kistler, hem funksiyonel kistler sayılırlar. Yani ya foliküler kiste veya sarı cismin kisti. Bu her ikisi funksiyonel kistler. Aybaşı baş verdikten sonra, yani hamilelik baş vermirse artık organizm hamileliğe, aybaşıya hazırlaşır. Bu zaman hormonların sintezi azalır. Yani progesteron sintezi de azalır. Ve bu zaman aybaşı baş verir. Normalde, yani esas ultrasest muayenesi olunacak bir müddet, eğer bir patoloji aktarırsa olunacak bir müddet, direkt aybaşı bittikten sonra olunan ultrasest muayenesidir. Neye göre? Çünkü artık bu müddette biz funksiyonel kistleri görmüyoruz. Yani bazı hallarda kadınlar özlerini sadece kontrol məqsədiyle ilde bir defa ultrasest muayenesine gelirler. Ancak ultrasest zamanı mesela gelip aybaşı çıkılına bir neçə gün kalmış ultrasest edilir. Ve mayeli bir törəmə görünür. Sağ veya sol yumurtalıkta bir kist görünür. Nesil bir kist. Ultrasest həkimləri, əgər tinsiz deyilsə, yəni ginekolog deyilsə, bunu interpretasiya eləmək biraz çətin olur. Yəni deyilir ki, belə bir kist var, bu qorxu yaradır xəstələrdə, amma əslində sadəcə ultrasest müayinəsi aybaşı bitdikdən sonra olunsa, görərik ki, bu kistlər yoxdur. Ancaq kist olaraq yaranırsa, funksional kistlər, onlar da 2 və yaxud 3 menstrual sikl ərzində kontrol altında saxladığımızda ultrasest müayenəsindən sonra görürük ki, bu kistlər sorulub ki. Amma o dövrdə nəzarət özəliyi ilə vacibdir, ne deyil mi? Əgər aşkar olunubsa? Əlbəttə, ümumiyyətlə, ultrasest əlavə bir diagnostik metoddur. Yəni, ultrasest zamanı biz sadəcə görüntünü görə bilirik. Yəni, kist var, bir kameralıdır, daxilində maye var. Bu kist nəyə bağlıdır? Funksionaldır mı? Funksional deyil mi? Bunun yani fikri demek ilk önce ilk kisti gördüğümüzde çok çətindir. Yani müəyyən bir müddət keçdikdən sonra eğer aybaşı bittikdən sonra kistin ölçüləri kiçilirsə yaxud tamamilə yox olursa bu böyük ehtimal funksional kistlərdir. Mənim üçün maraqlıdır bu özünü necə biruzə verir? Yəni müayinəyə gəlmədən, problemi bilmədən xanımlar nə zaman şübhələnə bilərlər? Belə bir simptomları var mı? Ümumiyyətlə çox böyük olmayan kistlər demək olar ki, qadınlarda heç bir problem yaratmır. Bəzi qadınlar biriyəcik qarnın aşağı nahiyyəsində, çanaq nahiyyəsində olan ağrılardan şikayətlənirlər. Amma bu da həmişə deyil. Bəzən cinsi əlaqə zamanı yaranan ağrılar olur. Əslində yumurtalıqlarda kist varsa, onların ağrı yaratması əsasən nə zaman olur? Yumurtalıq kisti öz oxu ətrafında burulursa, mikroperforasiya partlayırsa və hər iki halda ciddi qarın ağrılarına gətirə bilər. Əgər partlama nahiyyəsində böyük bir damar olarsa, qarın daxili qanama ola bilər və bunlar artıq çox ciddi ağrılardır. Və belə hallarda təcili həkimə müraciət etmək lazımdır. Bir də sıkılda bir pozğunluq baş verir, səhv etmirəmsə. Əlbəttə doğrudur. Hər zaman deyil. Məsələn, müəyyən xanımlar var ki, yumurtalıqlarında kistləri olmasına baxmayaraq, aybaşıları vaxtı-vaxtında gəlir. Yəni, düzənli olur. Bəzi hallarda isə, məsələn, funksional kistlər olanda əsasən, foliküler kist veya yumurtalık sarı cismin kistleri olduğu zaman onlarda aybaşının uzanması olabilir. Bəzi hallarda sıklığın ortasında, yani aybaşıya bağlı olmayan kanamalar olur. Yani bu hallar olabilir. Ama şart değil. Yani yumurtalık kisti olup da aybaşıları vaxtı vaxtında olan kadınlar çoxdur. Evet. Ve onlar da bu haqda heç bir məlumatı yoxdur. Yoxdur. Kistləri var. Kistin sayısının bir önəmi var mı? Məsələn, bəzilər gəlir ki, məndə kist bir dənə yox, üç dənədir. Bəzilər gəlir deyir ki,
yox məndə yüzlərlə, bəlkə minlərlə, bizdə də polistoz dediyimiz fasilə olur. Onların da mexanizmi eyni bu şəkildədir mi, yoxsa onlar biraz daha fərqli xəstəlikdirmi? Polikistoz yumurtalıqların sindromu bu biraz daha fərqlidir. Yəni bir var bir kistin əmələ gəlməsi və yaxud bir neçə kameradan ibarət bir kistin əmələ gəlməsi. Bunun mexanizmi tamam başqa cürdür. Bir də var polikistoz yumurtalıqları sindromu və bu simptoma kompleksdən simptomlardan ibarət bir sindromdur. Yəni adətən bu qadınların yumurtalıqları ultrasəs zamanı 1.5-2 dəfə və yaxud ondan daha çox böyük olur, yəni normadan böyük olur hər iki tərəfdən. Qalın kapsulası olur yumurtalıqda və daxilində çoxlu 5-8 mm ölçüsündə 15 hətta 20 və yaxud daha çox kistlər ola bilir. Bunlar əsasən yəni nəyə bağlıdır? Yəni bir neçə faktorlar var. Bir, ilk öncə hiperandrogeniyanın olması, yəni kişi hormonlarının artıq olması ilə bağlı. Adın, bədəndə tüklənmə və s. və ya hamilə qala bilməmək. Dəri problemləri. Zahiri görünən bəzən. Yəni, çəkinin artması, insulin rezistentliyinin yaranması. Bundan əlavə bu qadınlar əlbəttə ki, hamilə qalmaqları çox çətin olur. Nəyə görə? Dominant folikul bəlkə də hərdən yarana bilir. Sadəcə kapsula qalın olduğu üçün bu folikul partlamır. Biraz əvvəl dediniz ki, bəzi hallarda müalicə ehtiyac yoxdur, sizinə sorulur. Amma nə zaman müalicə lazımdır və necə müalicə edirsiniz bu kistləri? Təşəkkür edirəm. Yəni, ilk öncə biz dəqiqləşdirməliyik ki, bu nə kistdir? Yəni, xoş xəstəlidir? Xoş xəstəli, bəd xəstəli və yaxud xoş xəstəli funksional və yaxud orqanik bir kistdir. Necə bilmək olar onu? Ümumiyyətlə, ilk öncə kist tapıldıqda, yəni, baxın, ultrasəs müayinəsi zamanı gördük. Yumurtalıqda bir kameradan ibarət, daxilində sadəcə, məsələn, CD kisəsi ilə müqayisə eləyəndə, CD kisəsinin içərisindəki maye ilə müqayisə eləyək, düzdürmü? Müqayisə elədiyimizdə görürük ki, daxil mayesi heç bir şeylə fərqlənmir, ultrasəs müayinəsi. Yəni, ultrasəsdə kistanın daxilindəki mayenin görüntüsü ilə CD kisəsinin içərisindəki CD-in görüntüsünü qarşılaşdırırlar. Əgər bir bundan fərqli deyilsə, demək ki, bundan fərqli olaraq yaxın. Abdominal UZ zamanı, yəni üstdən UZ zamanı müqayisə eləyirik. Çünki transvaginal UZ zamanı bizim CD kisəsinin boş olması lazımdır. Ona görə müqayisə eləməyə bir şeylər qalmır. Amma yenə də CD kisəsində qalıq sidik varsa, onunla müqayisə eləyə bilirik. Tam oxşardır. Belə olan halda biz ilk öncə, yəni xəstənin əsas budur ki, bu halda qorxuzmamaq. Bir, ölçüləri də bizi maraqlandırır. Çünki çox böyük 20 cm və ondan daha yuxarı kistlər də ola bilir bəzən. Bəzən xanımlar yaşayırlar, hətta xəbərləri yoxdur. İllər keçir və təsadüf halında. Sadəcə qarnın ön divarı böyüdükdə özləri yuyunan zaman əllədikdə görürlər ki, hə, belə bir çirkinli yerim əmələ gəlib, qısa bir müddətdə və yaxud uzun bir müddətdə, o zaman müraciət edirlər. Yəni, bu xəstələri o qədər narahat etmir. Və baxdıqdan sonra sadəcə biz bu xəstələri kontrola çalırıq. Yəni, bir ay başı, iki ay başı, üç ay başı sonrası təkrar ultrasəs olunmasına tövsiyə edirik. Və bu ultrasəs müayinəsi zamanı baxırıq. Bu yumurtalıqda olan kist, yəni, nə oldu? Sor oldu mu, şişildi mi və yaxud böyüməyə başladı. Və bir də ultrasəs göstəricilərindən əsas şərtlərdən biri də daxili kapsula içərisində nəsə bir papilyar törəmənin olması və yaxud olmaması. Əgər daxili kapsula içərisində bir papilyar törəmə yoxdursa, böyük ehtimal bu xoş xəstəli bir şeydir. Funksionaldır mı, sorulub gedəcək mi, funksional deyil mi, onu artıq vaxta buraxırıq. Müəyyən müddət sonra baxdıqda qərar veririk. Ondan əlavə, daxildə olan mayenin qatılığı, yəni ultrasəs mayenəsi zamanı bunu da müqayisə edə bilirik. Əgər mümkün olmasa, onda əlavə mayenə metodlarından, magnet rezonans tomografiyadan istifadə edərək öz rəyimizi dəqiqləşdirə bilirik. Məsələn, çöküntüsü olan, kiçik dispersli çöküntüsü olan kistlər olur. Məsələn, bunlar daha çox endometrioid kistlərə ultrasəsdə daha çox ona oxşayırlar. Amma yenə də bizim bu rəyimiz qəti olmur. Yəni, müəyyən bir vaxta buraxa bilirik. Ancaq
dahilinde papiller törmeler olan ve o papiller törmelerde ciddi kan dövranı olan hastaları biz artık ciddi kontrolü papiller törmeler nedir doktor? Papiller törmeler yani bir var ki ultraseste sade basit bir kapsül gördük. Gördün mü? Dahilinde maye gördük. Yani şimdi ancak, olan bir top görüldü. Ben. Top gördük. Ancak bu topun içerisinde her den neyse bir elave tokuma görürük. Sıkıntı görürük. Kumurcuk vari bir tokuma görürük. Ve bu tokuma artık bu kişinin funksiyonel olmadığını gösterir. Yani bu hakiki töremedir. Ve bu töreme hoş hastalıdır mı, bəs hastalıdır mı? Bunu artık ameliyat karar verecek. Yani ameliyat olunduktan sonra aldığımız material ve vizual olarak ameliyat zamanı gördüğümüz değişiklikler, karın boşluğunda, həmin yumurtalığın özünde ve diğer yumurtalıkta baş veren değişiklik ve en esası da mikroskop altında bakıldıktan sonra. Yani aldığımız müvafik muayene üsulu da. Elbette. Ameliyattan sonra. Ameliyattan sonra eğer hoş hasarlıdırsa yani bunlar müstahil olabilir. Endometriyoid kistler olabilir. Olabilir, serüs sist adenomalı olabilir, papiller berk sasoş gibi, yani müxtəlif olabilir, mucinoz sist adenomalı olabilir, serüs sist adenomalı olabilir veyahut sist adenokarsinomalar olabilir, yine de siroz, mucinoz vs. vs. Yani bunların histoloji strukturundan aslı olarak bir, əməliyyatın həcmi dəyişir, elbette ki. Eğer hoş hasarlıdırsa sadece histi çıkartmakla kifayetlenebiliriz. Ancak dert hasarlıdırsa, mikroskopik olarak dert hasarlı gelirse, elbette ki bu çok hacimli ameliyatlar olur. Yani hem uşaqlık artımlarla birlikte, hem limfa düğünler, çanak limfa düğünleri, sonra arta limfa düğünler, büyük pilik, bütün periton çıkardı olmakla çok ciddi. Büyük ameliyatlar olunur ve alınmış neticede stadiyadan hasta olarak elbette ondan sonra kimyevi müalicə dermanlarından istifadə olunur. Ama ümumiyyətlə kistlerin kadınlarda sık sık görünen bir hadisə olduğu, çok vaxt bunların xoş xəstəli ve problemsiz olduğu ve öz-özünə keçdiyi, ama bir qisminin de əlavə müalicə lazım geldiğini, çok az bir qisminde ise ağırlaşmalar olabileceğini söyleyebilirik mi? Ümumiyyətlə, statistikalar var, müxtəlif aparılan müayinələr, tədqiqatlar göstərir ki, qadınların normal menstrual siklda olan qadınların hardasa 30%-ində kistlər görülür. Pozulmuş, yəni disfunksiyası olan qadınlarda, yəni daha tez və yaxud gec, gec-gec ay başları olan kadınların 50%-ində görünür yumurtalık kistleri, yani ümumi olarak. Bu kistlerden haradasa 65-75%-ə qədəri adeten xoş xəstəli olur. Qalan hissəsi isə, yəni qəd xəstəli olabilir. Ümumiyyətlə, bunlar, xoş xəstəlilər içərisində hansılar daha çox funksional olurmu və yaxud daha çox xoş xasiyyəli görəmələr mi olur? Elə bir statistika görməmişəm. Ancaq bəlkə də var. Doktor, bəs yaş faktorunu qeyd eləsək. Məsələn, artıq siklı yaşamayan menopozdan sonraki dövrü, məsələn, qısaca olaraq vurğulasaq. Deməli, ümumiyyətlə, aybaşı görən qadınların və qızların hamısında kistəyə rast gəlmə ehtimalı çoxdur. Əsasən də 15-45 yaş arasında, yəni reproduktiv perioda yaxın olan bir yaş müddətində bu kistlərə rast gəlmə ehtimalı daha çox olur. Bəd xasiyyəli və doğrudan da tümör olaraq, yəni funksional kist yox, orqanik bir kistlər, onlar 50-58, ortalama 58 yaşda daha ortalama daha çox rast gəlinir. Ancaq kiçik yaşlarda da olabilir. Məsələn, bizim əməliyyat elədiyimiz xəstələr içərisində 8 yaşlı bir qızdə. 8 yaşda. 8 yaşlı bir qızdə 10 cm-ə qədər dermoidlik kist var idi. Yəni, yaş məhdudiyyəti bu halda yoxdur. Yəni, istənilən yaşda
olabilir. Ancak en çok rast gelindiği elbette ki 15-45 yaş arasında. Son olarak hanımlarımıza demek istediğiniz, belki de dikkatle saklamaları gereken bazı məqamları vurgulamak istiyordunuz ümumi söhbətinizden. Elbette ki ilk növbədə hanımlara söyleyeceğim nedir? Doğuş için veya neyse bir problemler çıktıysa ginekologa gelmek lazım değil. Yani esas en yaxşı müalicə profilaktikadır. Karşısını almaqdır. Elbette, karşısını almaqdır. Ona göre de en azı ilde bir dəfə ginekolog müayenəsindən, tam ginekolog müayenəsindən keçmək lazımdır. Ve bu şərtdir. Eğer yumurtalık kistləri aşkar olunursa 6 ay ərzində devamlı həkim kontrolü altında olmaq lazımdır. Eğer problem həll olunursa ondan sonra yenə də digərləri kimi ildə bir dəfə kontrolü həkimlə gəlmək lazımdır. Özünü tərbiyə etmək, bu mədəniyyəti özünü inkişaf etdirmək lazımdır. Nəinki ginekoloqa bir çox məsələlərlə bağlı mütəmadi olaraq lazımsa ildə iki dəfə və ya bir neçə dəfə həkimə getmək çox vacibdir ki, müəyyən o problemli məqamlar sonra bizə çətinlik yaşatmasın. Elə deyilmi? Ümumiyyətlə, əslində, əgər bir orqanda və ya bir sahədə problemlər tez-tez görülə bilərsə, bunları müntəzəm kontrol etmək daha yaxşıdır. Yəni, qadınlarda, ginekolojik orqanlarda təkcə yumurtalıq kistləri deyil, uşaqlıqdan tutmuş digər bütün orqanlara qədər hamısında problemlər ola bilər. Yəni, ildə bir dəfə həkimə getməklə buna yəqin ki, bir saatə qədər vaxt xərcləyə bilərdi. Bəlkə də. Bəlkə də daha az. Yəni, bir saatdan daha az müddətdə siz özünüzü çox ciddi şəkildə qarantiya altına almış olursunuz. Yəni, həm sabaha inamla baxırsınız və eyni zamanda özünüzdən razı qalırsınız, çünki özünüzün sağlam olduğunu bilirsiniz. Biz de teşekkürümüzü bildiririk. Çok sağ olun ki, məlumatlandırdınız hanımlarımızı. Xatırlatmaq istəyirəm. Doktor, bəlkə siz təqdim edəsiniz son olaraq doktoru bir daha, çünki yaxınsınız bildiyim qədər. Bəli, biz Sədi ilə bir-birimizi bir neçə ildir tanıyırıq, birlikdə işləyirik. Ümumiyyətlə, həkimlərin arasında ən vacib məsələlərdən birisi, məsələn, siz vacib məsələ hər yerə birinci çatmaq olduğunu söylədiniz, amma həkimlər arasındakı ən vacib məsələ əslində bir ortaq dil tapmaları və problemləri birlikdə həll etməyi bacarmalarıdırlar. Biz Sədi doktorun hər zaman çox yaxşı dil tapmışıq. Ona görə də bugün danışıqları məsələ haqqında mənim məlumatım kifayət qədər idi. Eyni zamanda mənim danışacağım məsələlər haqqında Sədi doktorun məlumatı kifayət qədər idi. Orqanlarımız da çox bir-birinə yaxındır və davamlı bir yerdə işləməyimiz lazım olan şeylərdir. Otaqlarımız da qonşudur. O da eləyəm. Minnətdarıq təbabət bölümünün qonağı. Xatırladıram ki, ginekolog həkim Sədi Allahverdiyev idi. Təşəkkür edirəm. Sağ olun. Çox sağ olun. Xanımlarımız, mən dərhal sizi məlumatlandırmaq istəyirəm. Söhbət sponsorumuz Yabanı Otların Kosmetikası Naturu Siberika məhsullarından gedir. Amma yenə də yumurtalıq kistləri mövzusunu davam etdirərək bir məqama özəliklə diqqət yetirməyinizi çox istərdim. Çünki, hörmətli xanımlar, bəzən ağrılarının səbəbi bəlli olmur və o zaman xanımlar müəyyən ev şəraitində o işidici hansısa üsullardan istifadə edirlər. Bu çox təhlükəli ola bilər və ələxsus işdi vannalar da, bax, bütün bunlar bir qədər bu məsələdə diqqətli olacaqsınız. Məhsullara gəlincə məhz bədən qulluğuna aid və məhz vanna üçün, eyni zamanda duş üçün çox faydalı və tamamilə təbii tərkibli yabanı otların kosmetikasından hazırlanmış məhsullardan danışmaq istəyirəm sizə, hörmətli xanımlar. Tərkibində dərini gıcıqlandıran və dərinin təbii qoruyucu sədini məhv eləyən parabenlər yoxdur. Soyuq sıxılma üsulu ilə əldə edilmiş 100% ekoloji təbii yağlar tərkibində var. Hər halda, bax, Natura Siberika, bax, bu məhsulları vitaminləşmiş, eyni zamanda fərqli ətirlərlə, ingredientlərlə, amma bir mənalı dərinizə qulluq edən vasitələri istifadə edə bilərsiniz. Qeyd edim ki, Natura Siberika məhsullarını siz Azərin Hədiyələr dükkanında əldə edə bilərsiniz. 4 40 06 90. Əgər hər hansı bir sualınız varsa, tapa bilmirsinizsə bu məhsulu zəng vurun və sizi məlumatlandırsınlar. Keçirəm vitaminlərə. Vitaminlər əgər orqanizmizdə çatışmırsa, defisitsa, o zaman sizin sağlamlığınızla müəyyən problemləriniz ola bilər, amma bu defisiti təbii ki, tez bir vaxtda həll etməyə kömək edəcək multitap immun vitaminləri var. Avropanın ən populyar vitamin və mineral kompleksindən gedir söhbət və mən istərdim ki, böyüklər üçün olan bu vitaminlərdən sizə danışım. Multitaps Classic, C
fiziki, zihni və emosional gərginliyi çox tez aradan qaldıracaq bir vitamin kompleksidir. Eyni zamanda ekologiyanın zərərli təsirləri ilə də sizə mübarizə aparmağa kömək edəcək. Multitaps aktiv zinsenlə aktiv həyat keçirənlər üçün adından bəlli olduğu kimi nəzərdə tutulub. Eyni zamanda buna əlavə olaraq bu vitaminlər kişi və qadınlarda cinsi fəaliyyəti daha da yaxşılaşdırır. İmmunna Plus bu vitaminlər arasında daha bir kompleks insan orqanizmi lazım olan vitamin və minerallarla təmin edilir və sizi qrip və soyuq dəymədən qoruyur. Multitaps intensiv gərgin rejimdə çalışan adamlar üçün nəzərdə tutulur və B kompleks yəni əsəbdən, stresdən hər zaman uzaq olmağa sizə köməkçi bir vasitədir. Multitaps vitaminləri gündə cəmi bir tablet yeməkdən sonra qəbul olunur və əlavə suallarınız varsa siz 449-86-40 nömrəsinə zəng vura bilərsiniz və yaxud da sadəcə apteklərə müraciət edin. Əsl zəfəranı yalançı zəfərandan necə ayrılmalı? Qida bölümündə. Dilfin terapiyası müalicə deyil, korreksiya xarakteri daşıyır. Həyat tərzini qaçırmayın. Yumurtalıq çiftlərini xalq təbabətində necə müalicə edirlər? Məlhəm də. Reklamlardan sonra çox yaşa proqramında.